Salam, Invest Akademiyaya xoş gəlmisiniz. Bizim kanalımızda biz əsasən qazanmaq üçün mövcud olan mali alətlər haqqında danışacağıq. Məhz indi və burada, Azərbaycanda. Kanalımıza abunə olun və biz sizə pul qazanmaq yollarını göstərəcəyik. Invest Akademiyada siz faydalı analitik ilə tanış olacaqsınız və ekspertlərin fikirlərini dinləyəcəksiniz. Biz sizinlə birlikdə canlı yayımda qiymətli kağızların alqı-satqısını edəcəyik. Sizə texniki cəhətdən lazım olan bütün prosesləri nümayiş etdirib, minimal risk ilə düzgün analitikanı nümayiş etdirəcəyik. Birlikdə investisiya portfeli yaradıb, onun böyüməsinə nəzarət edəcəyik. Dostlar, gəlin varlı olmağın yollarından danışaq. Necə əldə olan pulları artırmaq olar? Onları itirməmək üçün nə etmək lazımdır? Pullar özləri bizə işləyə bilərlərmi? Cavab bəli, bilərlər və işləməlidirlər. Hal-hazırda bütün dünya fond bazarında qazanır. Gəlin biz də başlayaq. Bank əmanəti və ya depozit ənənəvi olaraq məbləğin stabil artımı üçün ən güvənli yol sayılır. Müəyyən olunmuş məbləği banka gəlir məqsədi ilə əmanət olunmasına depozit deyilir. Gəlir bank tərəfindən müəyyən olunur və pulları məhz bu bankın hesabına saxladığınıza görə ödəyir. Faizlər öncədən müəyyən olunmuş müddətə əsasən hesablanır. Əmanətin ən böyük üstünlüyü onun sadəliyi və etibarlılığıdır. Depozitin əsas mənasını öncədən danışılmış müddət bitdikdən sonra bankın sizə əmanət olunan məbləğ və faizlərin verilməsidir. 18 dekabr 2022-ci il tarixində qüvvəyə minmiş müvafiq qanunvericiliyə əsasən 5 aprel 2021-ci il tarixindən hər bir iştirakçı bankda sığortalanmış əmanət üzrə əmanətin 100% həcmində 100 manatdan çox olmamaq şərti ilə kompensasiya ödənilir. Depozit əmanətin inflyasiyadan qorunmasına kömək edir. Fiziki şəxs üçün bankda hesab açmaq üçün hansı sənədlər lazımdır? Yalnız şəxsiyyət vəsiqəsi. Nəyi nəzərə almaq lazımdır? Əmanətin müddətini. Əmanət müddət baxımından bir neçə olurlar. Müddətli və tələb olunana qədər. Əmanətin müddəti bir aydan bir neçə ilə qədər ola bilər. Qayda olaraq müddət çox olduqca faiz dərəcəsi də çox azalır. Müddətli əmanət seçdikdə nəzərə alın ki, pullarınızı qeyd olunan tarixdən tez tələb etdikdə faizlərdə itkilərlə qarşılaşacaqsınız. Əmanətin valyutası. Yerli banklar əsasən əmanətləri Azərbaycan manatı, Amerika dolları və evro ilə qəbul edirlər. Yerli valyutadan olan depozitlər faiz dərəcəsi valyutaya nisbətən yüksək olur. Amma nəzərə alın ki, inflyasiya dərəcəsi daha yüksək olur. Ən yaxşı strategiya əmanəti hissələrə bölüb fərqli valyutaları saxlamaqdır. Əlavə oluna bilən əmanət növü. Bu tip depozitlərdə öncədə qeyd olunan müddət ərzində mövcud olan əmanətə əlavə məbləğ müdaxil etmək mümkündür. Və kapitalizasiya olunan və olunmayan faizlər. Faizlərin kapitalizasiyası hesablanmış faizlərin əmanət üzərinə gəlmə prosesinə deyilir. Yəni, ilin sonunda bank sizə verməli olan faizləri əmanətə əlavə edir və növbəti ildə daha çox pul qazanırsınız. Bəs nəyə diqqət etmək lazımdır? Mütləq müqaviləni diqqətlə oxuyun. Bank əməkdaşının sizə demədiyi, amma müqavilədə qeyd olunan məqamlar ola bilər. Həmçinin əmanətin müddətini seçəndə öz planlarınızı nəzərə alın. Hər hansı bir böyük alış nəzərə tutduğunuz halda, çalışın əmanətin məhz müddət bitəndən sonra geri alasınız. Əks halda faizlərlə itkilərlə qarşılaşa bilərsiniz. Planlarda dəyişiklikləri nəzərə saxlamaq üçün sizə pullarınızı diversifikasiya etməyi məsləhət görürük. Misal üçün, məbləğləri bir neçə yerə bölüb, fərqli banklarda, fərqli valyutalarda və hətta fərqli müddətə əmanət edə bilərsiniz. Bəzi məqsədlərə aid kredit bank kartları da uyğun gəlir. Bu barədə biz sizə gələcək videolarımızda ətraflı məlumat verəcəyik. Bank əmanəti pullarınızı qoruyub artırmaq üçün ən sadə alətdir. Bu aləti tamamlayandan sonra artıq daha mürəkkəb və gəlir üsullarına keçmək olar. İndi isə ən maraqlısı, biz sizinlə birlikdə yerli bankların təklif etdiyi depozit məhsullarını analiz edib, ən sərfəli və güvənlisini
seçəcəyik. Gəlin faizlərə baxaq. İlk öncə biz Azərbaycan Beynəlxalq Bankının bizə təklif etdiyi faizləri görürük. Burada gördüyümüz kimi 3 müddətlik var: 12 aylıq, 24 aylıq və 36 aylıq. Həmçinin ödəniş faizdən ödəniş variantları da var bizdə. Hər ay və ilin sonunda. Gördüyümüz kimi burada fərq məhz yarım faiz edir. Bu da öz növbəsində sizə əlavə gəlir mənbəyi ola bilər. Faiz dərəcəsinə gəldikdə isə manata illik 6%-dən başlayır, 7%-ə qədərdir. Biz başqa banklarda baxacağıq, amma mənim fikrimcə kifayət qədər aşağı olan bir faizdir. Dollara keçdikdə isə əlbəttə ki, Azərbaycan Beynəlxalq Bankı ən aşağı faizlər təklif edir və əmanəti maksimum 1 illik qəbul edir. Yəni siz istəsəz belə 1 ildən çox müddətinə dollar depoziti aça bilməyəcəksiniz. Faiz burada 0.1-dir. Yəni demək olar ki, heç bir gəlir əldə etməyəcəksiniz. Növbəti bankımız Akses Bankdır. Akses Bank bildiyiniz kimi Avropa Bankı sayılır və kifayət qədər etibarlı bir bankdır. Etibarlı bank olduğuna görə də faizlər nisbətən aşağı olur. İndi siz Azərbaycan manatı ilə görürsünüz, faizlər məbləğə uyğun olaraq dəyişilir. Yəni burada 1000 manata qədər, 1000 manatdan 30.000 manata qədər, 30.000 manatdan 100.000 manata qədər və daha çox məbləğ üçün faizlər göstərilir. 1000 manata qədər manat üzrə 0.1%, yəni gəlir demək olar ki, burada yoxdur. 30.000 manata qədər 4.5%, yəni də pis deyil. 30.000-dən 100.000-ə qədər Akses Bank bizə 5% təklif edir və nəhayət 100.000 və daha yuxarı 6%. 6% kifayət qədər yaxşı faizdir və beynəlxalq bankla müqayisə etsək, burada pulları manata saxlamaq daha sərfəlidir. Akses Bankın həmçinin dollarla da var faizləri və siz burada görsəz, faiz dərəcəsinin çox da fərq etmədiyini müşahidə edəcəksiniz. Yalnız 100.000 dollardan çox vəsait əmanət etdikdə siz 1% illik gəlir əldə edəcəksiniz. Növbəti bankımız bizdə Paşa Bankdır və Paşa Bankdakı şərtlər sizə deyim kifayət qədər sərf etməyəndir. Həmçinin məlumat üçün deyim ki, sizə depozit açmaq üçün müəyyən bir məbləğ lazım olur. Bu məbləğ dəyişə bilər. Ətraflı siz Paşa Bankın filiallarına yaxınlaşıb dəqiqləşdirə bilərsiniz. Adətən 20.000 manat və ya dollar və yuxarı məbləğlər üçün depozitlər artıq başlayır. Faizdən ödənilməsinə gəldikcə, gördüyünüz kimi faizləri siz həm hər ay, həm ildə bir dəfə və müddətin sonunda götürə bilərsiniz. Faizlər də ki, dəyişilir. Gəlin, baxaq görək manatla və dollarla Paşa Bank bizə nə təklif edir. Ən yaxşı halda manatla, əgər biz 3 illik əmanət etsək pulları və faizləri müddətin sonunda götürsək, illik 5.5% təklif edir. Paşa Bank özünüz bildiyiniz kimi çox etibarlı bank sayılır və etibarlıq üçün də faiz dərəcəsi aşağı olur. Dollarla isə fərq etməz. Siz hər ay götürəcəksiniz vəsaitinizi, faizlərinizi ildə bir dəfəyə və müddətdən sonra faiz dərəcəsi 0.20% qalmaqla dəyişilmir. Və növbəti bankımız bizdə Unibankdır. Unibank daha loyaldır və gördüyünüz kimi əsasən burada faizlər məhz müddətə görə dəyişilir. Manat üzrə ən azı 6 ay üçün 6% təklif edir. Digər baxdığımız banklara ən yüksək faiz məhz manatla Unibank təklif edir bizə. Və müddət artdıqca faiz də artır. Gördüyümüz kimi 12 ay və daha yuxarı əmanətimizi biz Unibanka etibar etdiyimiz halda biz 9.5% alırıq manatla və mən sizə deyim ki, kifayət qədər yaxşı bir faizdir. İndi biz ümumi cədvəldə görəcəyik, orada başqa bankların təkliflərini görəcəyik. Dollarla isə 12 aylıq 2.5% təklif edir Unibank və yalnız 12 aylıq götürür depozitləri bank dollarla. Yəni, əgər siz 18 ay və yuxarı istəsəz, bu mümkün olmayacaq. Faizlər dəyişə bilər. Burada biz ümumi bankların siyahısını görürük. Bu manat üzrə də qeyd etmək istəyirəm və sol ikinci sətirdə siz görürsünüz orada məhz faizin aylıq ödənişi olanda
Sonuncuda isə müddətin sonunda ödənişi. Adətən bu fərq siz cədvəldə də görə bilərsiniz. Yarım faiz təşkil edir. Bankdan banka biraz fərqlənə bilər, amma ümumi qayda belə olur. Və ən yüksək faizlərə baxaq görək, hansı bank bizi təklif edir. Burada Günay Bank, Muğan Bank, Yellow Bank, Rabitə Bank və aşağı faizləri artıq öncə qeyd etmişdik. Orada Xalq Bank var, Paşa, Azərbaycan Beynəlxalq Bankı və digərləri. Ən əsas məsələ, siz bilirsiniz, aşağı faiz təklif edən banklar daha çox etibarlı olurlar. İndi isə dollarla baxaq. Dollarla vəziyyət eynidir nisbətən. Amma ümumi götürsək, bazarda faizlər 3-2 faizdir. Bax, belə deyəm sizə. Və yenə də aylıqla və müddətin sonunda götürdüyünüz faizlərin fərqi yarım faiz olur. Burada siz görürsünüz ki, bəzi banklar ümumiyyətlə aylıq ödəniş etmirlər məhz dollar üçün. Amma müddətin sonunda hamısı vaxtında götürəcəksiniz, faizlərinizi edə bilərsiniz. Gördüyümüz kimi, bankların əksəriyyəti manat əmanətlərə təxminən 9% gəlir təklif edirlər. Lakin bəzi banklarda 10 və daha yüksək faiz var. Amma investisiyanın qızıl qanunu heç vaxt unutmayın. Faiz yüksək olduqca investisiya riski də artır. Lakin bizim fikrimizcə qeyd olunan banklara qismən etibarlıdırlar. İndi isə gəlin Amerika dolları ilə olan əmanətlərin faizləri nəzərdən keçirək. Gördüyümüz kimi bankların əksəriyyəti dollarlı əmanətlərə təxminən 2% təklif edirlər. Amma Aksis və Unibank kimi banklar 3,5-4% təklif edirlər. Yenə də qızıl qaydanı unutmayaq. Bank seçərkən əsasən 2 vacib göstəriciyə diqqət yetirmək lazımdır. Birincisi, bankın etibarlılığı və bunu yoxlamaq üçün bank barəsində müştərilərin rəyləri ilə tanış olmaq olar və ya bankın saytında dərc olunan hesabatları araşdırmaq olar. İkinci göstərici bankın əlçatan olmasıdır. Bankın sizin evinizin və ya işinizin yanında olması böyük üstünlük təşkil edir. Həmçinin sizə məsləhət görərdik ki, artıq müştərisi olduğunuz bankdan istifadə edəsiniz. Banklar adətən öz müştərilərinə daha loyal yanaşırlar və hətta VIP statusuna malik olan müştərilərə xüsusi təkliflər edə bilərlər. İstərdim bir məqama toxunum. Əksər bankların internet səhifələrində hər bir əmanət məhsulu barəsində ətraflı məlumat var və həmçinin gəlirinizi dəqiq hesablamaq üçün onlayn kalkulyator olur. Bu alətlər sizə rahat hesablama aparıb, bir neçə məhsulu müqayisə edib və sizə sərf edən bankı seçməyə köməklik edəcəklər. Kalkulyatorun əsas üstünlüyü sizə gəlirinizin vizual təsvir etməyə yardımçısıdır. İndi isə gəlin depozit üzrə risklərin idarə etməsi barəsində danışaq. Düzgün edilməmiş bank seçiminə görə əmanətin tam və ya qismən qaytarmamaq ehtimalı bu depozit riski adlanır. Qısaca desək, bu bankın müflis olmaq riskidir. Faiz riski. Müqaviləni imzaladığınız zaman siz faiz dərəcəsini bütün müddət ərzində təsdiqləyirsiniz. Lakin bu müddət ərzində bazarda faizlər dəyişə bilər. Qısa müddətli əmanətlərdə bu risk çox azdır. Lakin müddət bir neçə ildirsə, tam əminliklə deyə bilərəm ki, faiz dərəcəsi dəyişəcək. Bu riski idarə etmək üçün tələb oluna qədər uzun müddətli əmanəti məhsul seçmək lazımdır. Valyuta riski. Mübadilə kursu hər zaman dəyişir. Riskin idarə edilməsi əmanətlərin diversifikasiya etmək deməkdir. Yəni, pulların bir qismini manatda, bir qismini isə xarici valyutada əmanət etmək. İnflyasiya riski. İnflyasiyadan qorunan alətləri sərmayə etmək riskin idarə etməsi hesab olunur. Misal üçün, faizi inflyasiya göstəricisindən yüksək olan depoziti seçmək. Bu sizi inflyasiya riskindən qoruyacaq. Sizə təcil olaraq pul lazım olan zaman likvidlik riski yaranır. Əgər siz pullarınızı bank depozitinə etibar etmirsinizsə,
Əmanəti istədiyiniz zaman bankdan geri götürə bilərsiniz. Lakin planlaşdırdığınız faiz gəlirləri bankda qalacaq. Bu riski idarə etmək üçün düzgün əmanət növünü seçməlisiniz. Misal üçün, məbləğ tələb olunana kimi olan depozit növünü. Beləliklə, əmanətin hədəfini dəqiq müəyyən etməklə siz müqavilə şərtlərini də düzgün seçə biləcəksiniz. Bəs hansı ölkədə bank əmanətləri üzrə ən yüksək faiz dərəcəsi olur? Məşhur məlumat provayderi olan Trading Economics-a istinad edərək dünyanın top 10-una daxil olan ölkələr bunlardır. Zimbabve 92%, Argentina 70%, Venezuela 36%, Özbəkistan 18% və Moldova 18%. Qeyd etmək istərdim ki, bu faizlər yerli valyutaya şamil olunur. Yəni o banklarda dollarla əmanət qoyub yüksək faizlər əldə edə bilməyəcəksiniz. Növbəti videoda biz istiqrazlar barəsində danışacağıq. Daha sonra əsasən investisiya strategiyaları haqqında sizə məlumat verməyə üstünlük verəcəyik. Diqqətiniz üçün təşəkkür edirik. İnvestisiya barəsində aktual məlumatları bizim Telegram kanalımızda izləyə bilərsiniz. İnvest Akademiya ilə qalın.